onların 33 nömrəli tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Hər zaman vətənimizin başına uc eləsən. Gözəl balamız, biz sən haqqında gözü gəlmişdik müsahibə götürməyə. Sənin haqqında bu qəzetimizin xüsusi buraxılışı olan jurnalımızda gözəl məqalə işləmişik. Uğurların bol olsun. Biz bilirik, sən qabaqcıl şagirdsən, istedadlı şagirdsən. Gələcəkdə inşallah böyüyəndə hansı sahənin peşən sahibi olmaq istəyirsən? Həkim olmaq istəyirəm. İnşallah arzu edəcək gələcəkdə ən yüksək balla tibb universitetinə qəbul olasan və biz də gələcək sənlə bağlı gözəl çəkilişlər edək inşallah. Məktəbdə ən çox sevdiyin müəllimlər hansı müəllimlərdir? Günay müəllim və Diləfruz müəllim. Günay müəllimə, Diləfruz müəllimə öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Sənin yaxşı şagird kimi yetişməyində, yaxşı vətəndaş kimi yetişməyində başda məktəbin direktoru olmaqla bütün müəllim kollektivinə öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Atika şoförüdür. Çox gözəl. Və gecə gündüz yuxusuz qalaraq, əziyyət çəkir, səni yaxşı şagird kimi, vətəndaş kimi yetişmək üçün əlindən gələn əsir gəlmir. Ona görə çəkiliş vasitəsindən atana da sağ ol deyirik. Dərin təşəkkürümüzü bildiririk. Və sənin təlim tərbiyənlə daha yaxından tanış olan sənin valideynin anan da həmdir. Anan adı nədir? Türkan. Türkan xanım. Türkan xanıma da öz adımızdan dərin təşəkkürümüzü bildiririk, minnətdarımızı bildiririk. Sənin həm yaxşı vətəndaş kimi yetişməyin üçün, həm evdə təhsilindən mənimsəməyin üçün, həm də ki, yaxşı vətəndaş kimi, yaxşı övlad kimi yetişməyin üçün əziyyət çəkən sənin anandır. Anana da öz adımızdan, Çağdaş Təhsil Komandası adından dərin təşəkkürümüzü bildiririk. Neçə qardaş bacısınız? Mən istəyirəm ki, bu çəkiliş vasitəsindən bizə söz verəsən. Gələcəkdə necə şagird, necə vətəndaş, necə tələb olmağını söz verirsən? Etini yerə vurmayacağını söz verirsən mi? Bizə söz verirsən mi, gələcəkdə inşallah prezident təqaüdçü olasan və inşallah uğurların bol olacaq, maliyyətlərin bol olacaq. Biz də sənə söz veririk. Gələcəkdə Çağdaş Təhsil Komandası olaraq söz veririk ki, gələcəkdə sənin uğur və maliyyətlərini hər zaman işlandırmağa hazırıq. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Nədir? Yaşar. Sən sınıfda oxuyur? Onda. O gələcəkdə hansı sahənin peşən sahibi olmaq istəyir? Polis. İnşallah. Arzu edirik ki, qardaşın da sən də öz arzuna çatasın. İnşallah uğurların bol olsun, maliyyətlərin bol olsun.